Sabah namazını kılırsan, sonra namazla ilgili olan təsbihatı eləyirsən və sonra səhər axşam zikirlərini eləyirsən və sonra başlayırsan elm tələb eləməyə. Çünki bəzi ibadətlər öz məqamında, bəzi ibadətlər öz zamanında və məkanında təsirini gücləndirir. Məsələ, Quran oxumaq əfzəldir, fəzilətlidir, düzdür mü? Səhər axşam zikirlər də zikirdir. Amma Quran oxumaq bütün zikirlərdən üstündür. Lakin səhər axşam zikirləri vaxtı, səhər axşam zikirlərini demək daha əfzəldir. Çünki onu başqa vaxt eləsən, həmin zikir yerində olmur, məqamında olmur. Amma Quran oxumağı daim elə bilirsən. Ona görə birinci, nədir? Namazı qıldınsa, fəcr namazını təsbihat eləyirsən. Təsbihatdan sonra sünnədə gələn zikirləri eləyirsən. Və sonra başlayırsan elm tələb eləməyə. Əgər Qurandırsa, Quranla məşğulsansa, Quran oxumağa başlayırsan. Əzbərdirsə, əzbərə başlayırsan. Əgər proqramda götürdüyün yolda Quran-ı Kərimdir, hədisdirsə və yaxud da başqa bir İslami elmin növlərindən biridirsə və başlayırsan nə eləməyə? Davam eləməyə. Və eyni zamanda bu əsnada bəzi fəzilətli əməlləri unutma. Məsələn, elm tələbəsini yaraşan ən böyük şeylərdən biri nədir? Məsələn, duha namazına riayət etməsi. Duha namazını qılmaq. Günəş çıxdıqdan ta zöhrə yarım saat qalmışa kimi vaxtı var. Duha namazını. Və imkan daxilində bunu əda ilə və s. İxlasla.com saytı tərəfindən təqdim olundu.